Tovuz rayon Qovlar şəhərində fəaliyyət göstərən bir saylı uşaq bağçasının binası qismən uyğunlaşdırılmış olsa da, mümkün olan 3 otağın hər birində qruplar fəaliyyət göstərir. Lakin ən müasir standartlara cavab verən Qovlar şəhər 2 saylı Körpələr evi uşaq bağçasında bir saylı bağçaya nisbətən fərqlidir. Belə ki, bağça binası yenidən inşa edilərək 2019-cu ildən istifadəyə verilib. Bağça binasında balaca fidanların təlim-tərbiyə alması üçün hər cür şərait yaradılıb. Bağça binası ən müasir avadanlıqlarla təchiz edilib. Lakin 5 qrup 100 şagird yerli nəzərdə tutulmuş Körpələr evi uşaq bağçasının binasında hazırda yalnız 2 qrup üzrə 35 nəfər uşağın təlim-tərbiyəsi ilə məşğul olunur. Qeyd edək ki, binada hər qrupun özünə məxsus sanuzel tibb otağı, qrupların hər birində fərdi olaraq uşaqların əşyalarının və paltarlarının saxlanılması üçün dolablar, qidaların saxlanılması üçün xüsusi otaqlar təmin olunub. Hər cür şərait mövcuddur. Lakin Qovlar şəhər sakinləri öz övladlarını bu bağçaya yerləşdirməkdə çətinlik çəkirlər. Çünki bağça binasının 5 qruplu olması nəzərdə tutulmasına baxmayaraq, yalnız burada 2 qruplu Körpələr evi uşaq bağçası fəaliyyət göstərir ki, bu da valideynlərin və bağça rəhbərliyinin narahatlığına səbəb olur. Şəhər sakinləri və bağça rəsmiləri mövcud problemlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də, lakin bugünədək bağçada əlavə qrupun yaranması mümkün olmayıb. Bağça müəllimləri isə onlar üçün yaradılmış gözəl şəraitə görə ölkə prezidenti İlham Əliyevə və bu işdə zəhmətləri olan hər kəsə minnətdarlıqlarını bildiriblər. Burada 5 qruplu nəzərdə tutulub, amma 2 qruplu bağça istifadəyə verilibdir. Xahiş edirik ki, bizim binamıza bu gözəl şəraitimiz var. Bizim bu bağçaya qrupumuzu artırasınız. Uşaq valideynlər gəlir, amma narazı gedirlər ki, bu uşağı bizim uşağı niyə götürmürsünüz? Bizim də yerimiz olmadığına görə biz o uşaqları götürə bilmirik. Biz uşaqları, valideynləri geri qaytarırıq. Yerimiz var, kifayət qədər yerimiz var, amma qrupumuz olmadığı üçün elə gəlir qrup verirlər, amma hələ verib çıxarda bilməyiblər ortaya. Biz hal-hazırda Tovuz rayon Qovlar şəhər 2 saylı Körpələr evi uşaq bağçasındayıq. Qeyd edək ki, yaxın müddət ərzində, yəni bu bina 2 saylı Körpələr evi uşaq bağçasının binası istifadəyə verilib və 100 uşaqlıq yer nəzərdə tutulub, yəni 5 qruplu nəzərdə tutulub. Çox təəssüflər olsun ki, yəni 5 qruplu nəzərdə tutulmasına baxmayaraq, hal-hazırda binada 2 qruplu Körpələr evi uşaq bağçası fəaliyyət göstərir. Yalnız böyük bir binada 35 nəfər uşağın təlim-tərbiyəsi ilə məşğul olunur. Və müəllimələrin dediyinə görə, yəni burada Qovlar şəhərində yaşayan onlarla valideyn isə öz evladlarını gətirir, yer olmadığı üçün geri qaytarırlar. Buna səbəb isə bağçada, yəni binada əlavə qrupun açılmamasıdır. Qarşı tərəfin fikirlərini də bilmək üçün mövzuya yenidən qayıdacağıq. Kəmran Əskiparalı, Sənan İsmailov, Səs TV Xəbər, Şəmkir.